Salam, mən Ləman, 24 yaşım var. Tip üzrə təhsil alıram və Gülşən xanımla internet üzərindən tanış oldum, məlumat aldım və gələcəyin həkimi olaraq gözlərimi Gülşən xanıma əmanət elədim. İlk başda əməliyyatla bağlı qorxularım var idi ki, ağrıyacaq və yaxud əməliyyatdan sonra ağrılar olacaq, amma çox şükür ki, heç biri olmadı. Əksinə 100% tam ağrısız və tam aydın görməklə əməliyyatdan çıxmışam. Hər kəsə də Gülşən xanım kimi həkimi tövsiyə edirəm.